Rusiyanın Moskva şəhərinə səfər edən tanınmış döyüşçü Conor McGregor xoşagəlməz hadisə ilə üzləşib. Oxu az xəbər verir ki, otellərin birində açıq məşq keçirən İrlandiyalı döyüşçüyə saldan butulka atılıb. McGregor cəld tərpənərək zərbədən özünü qoruya bilib. Hücumçu Conora təhqirlər səsləndirmək istədiyi zaman mühafizəçilərin köməyi ilə zaldan uzaqlaşdırılıb. Conor, gördünüz kimdir qorxaq? Budur, mənəm. Gəlin, gəlin deyə zalda əyləşənlərə səslənib. Qeyd edək ki, Conor McGregora qarşı hücumun onun dağıstanlıların ünvanına işlətdiyi təhqiramiz fikirlərlə bağlı olduğu ehtimal edilir.